Dünən akşam saatlarında Rusiya sülh məramlı qüvvələrinin müvəqqəti yerləşdiyi ərazilərdəki qanunsuz erməni silahlı dəstələrinin bir əsgərimizi snayper ateşi ilə şəhid etməsindən sonra gecə saatlarında cəbhədə vəziyyət gərginləşib. Əvvəlcə erməni mənbələri saat 22:14 radələrində məlumat yayaraq bildirib ki, Xankəndi yaxınlığındakı Xarab kəndi ətrafında güclü atışma gedir. Daha sonra həmin kənd üzərində Azərbaycan pualarının görünməsi barədə məlumatlar yayılıb. Daha sonra isə bölgədəki erməni jurnalist Suzi Badoyan 7 yaralılarının olduğunu və Xocavənd rayonundakı mövqelərinin ağır artış altında olduğunu bildirib. Məlumat qısa zaman sonra Barbonzo tərəfindən də paylaşılıb və bildirilib ki, Xocavənd istiqamətində 3 erməni əsker ölüb, 6 əsker isə yaralanıb. Bir müddət keçəndən sonra məlumat Ermənistan rəsmisi tərəfindən də təsdiqlənib. Ermənistanın ombudsmanı Arman Tatoyan bir neçə dəqiqə öncə Xocavənd rayonunun Yenikənd ərazisi yaxınlığında 2 ermənin öldürüldüyünü və 6 nəfərin də yaralı olduğunu təsdiq edib. O bildirib ki, şiddətli atışmalar davam edir. Ermənilərin təxribat dolu məlumatlarının ardınca axır ki, Azərbaycan Müdafiə Nazirliyi də açıqlama verib və hadisələri təkzib edib. Bildirilib ki, Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstələri arasında atışma baş verib. Əvvəlcə qarşı tərəfin bir neçə sərxoş silahlısı digər yoldaşları ilə əlbəyaxa çıxıb. Sonra onların olduqları yerdə partlayış müşahidə edilib. İlkin ehtimala görə atışma nəticəsində qarşı tərəfdən ölən və yaralananlar var. Bildirilir ki, baş vermiş hadisəyə Azərbaycan ordusunun heç bir aidiyyəti yoxdur. Lakin erməni rəsmiləri bu açıqlama ilə razılaşmayıblar. Onlar iddia edirlər ki, atışma ermənilər arasında deyil, məhz Azərbaycan hərbçiləri ilə olub. Hələ ki, bu iddiaya Azərbaycan rəsmi orqanları tərəfindən cavab gəlməyib. Ölkənizə qatara gəlir. Bir boy səhər, xaraşo? Vayna kontina. Xaraşo? Mr. Lighter, xaraşo. Mənim. Altında nə sorular? Kabin mobil var ha. Ehtiyat dolu. Hamımız da dolmuş içəri. Burada ermənilərin maşınları qoyub qaçıblar. Şərəfsizlər. Dağdacı yoxsa. Yığ da bura. Özün yıxıldın mı qardaşım? Qapın ağırlığına bax da sən Allah. Да, тут. Если что-то будет, ничего не будет. Да, да. Выходи, выходи. Не бойся. Не бойся, выходи. Эй, ребята. Слышь меня? Извините. Извиняюсь. Выходи, ничего не сделаем тебе. Дайма, дайма. Дайма. Дайма, ты чуть-чуть нарвал. Дайма, слахана дайма. Выходи ты сюда. Не бойтесь. Шала, цох чирмин, цох чирмин. Толпа яратмин. Выходи. А, кшкирмин, да, данышрам, да, кшкирмин. Я тебе дай слово, ничего не сделаю. Просто выходите сюда. Вот, вот, слышь меня? На, сверху приказать, что надо выходить, они сюда. И... Они сказали, меня я ухожу, я тебя, я не стреляю. Не стреляй, дай, ну выходи дай, туда. А ты, а, кшкирыш мин, а, кшкирыш мин, ну. А, а, вставайтесь, а, ну, а, а, чем не сидя, мне команды, чем не. Это сачили, вставай. Это для сачи, сачи. Это для команды. Сачи, тут сана покойся, успокойся, вставай. Вставай. Эш, меш, не элами. Эш, тез. Эш, меш, не элами. Дай мне сесть. Не бойся, не бойся, не бойся, иди сюда, не бойся. Не бойся. Еще кто-то есть вас? Эй, эй, солдат, слышь меня? Еще кто-то есть здесь? Еще кто-то есть? Скажи своему, чтобы убрал камеру. Мы здесь не скот. Камера не убит. Я не спрашиваю, есть еще вас? Не скажите. Он старший. Старший. Он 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 старший.
Мы ничего не сделали. Biz de işlemiyoruz. Мы тоже не стреляем. Оставьте нас спокойно и начали. Дер bizi rahat bırakıp biz de işlemiyoruz. Все. Biz все. En önce bize tavsiye çekiyor saklasınlar hala burada. Biz burada gözlüyoruz. Все. Ay kaç. Ay. Hala vurma da ona. Kaçası da. Sukalar. Bakınız şimdi düşman. Как ваш твой зовут, друг? Меня зовут Алик. Алик Джан, скажи ваши ребята, что ничего не сделали. А, сачин надо.